Hərbi hava qüvvələrinin aviasiya vasitələri plana uyğun təlim məşq uçuşları keçirir. Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş təyyarələri, bayraqlar və müxtəlif tipli digər pilotsuz uçuş aparatları hazırlıq planına uyğun olaraq təlim məşq uçuşlarına başlayıb. Aviasiya vasitələrinin uçuşları müəyyən edilmiş marşrutlar üzrə həyata keçirilir. Döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədilə aparılan məşqlərdə hərbi pilotlar və PO operatorları tapşırıqları gecə və gündüz vaxtı icra edir. Təlim məşqlərində hava kəşfiyyatı aparılmaqla şərti düşmənin yerüstü hədəflərinin koordinatları təyin edilir.